Ermənistan silahlı qüvvələri bu dəfə Ağdam istiqamətində təxribata əl atıblar. Müdafiə Nazirliyinin verdiyi son dəqiqə məlumata görə sentyabr ayının 11-i gecə saat 01 radələrində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlıları ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqeləri qarşısında yeni səngərlər qazmağa cəhd ediblər. Bölmələrimiz düşmənə dərhal cavab tədbirləri görüb və ermənilər işləri dayandırmağa məcbur olublar. Müdafiə Nazirliyi yenidən bəyan edir ki, sərhəddə baş verən təxribatlara və gərginliyə görə bütün məsuliyyət tam şəkildə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.